Göranboyda Mingəçevirə özəl klinikalardan birinə gələn 67 yaşlı kişi dünyasını dəyişib. Rayonun Qızılhacılı qəsəbə sakini Şamil Nəbiyev həkim səhlənkarlığı nəticəsində dünyasını dəyişdiyi bildirilir. Baş verən hadisə ilə bağlı Mingəçevir şəhərində yerləşən klinikanın baş həkimi İlham Yusubov açıqlama verib. Baş həkim Göranboy sakininin ölüm səbəbinin ağciyərin tromb emboliyasından dünyasını dəyişdiyini bildirib. Faktla bağlı Mingəçevir şəhər prokurorluğunda araşdırma aparılır. Özünüz təqdim edin. Mingəçevir Nərdiz Klinikasının baş həkimi Yusubov İlham Məşrəboğlu. Buyurun. Demək, xəstə 22-si yanvar səhər saat 11 radələrində təcili tibbi yardım göstərilməsi məqsədi ilə klinika daxil olmuşdur. Həkimimiz Allah verdi Tural xəstəyə qəbul etmiş, ilkin tibbi yardım göstərilmək məqsədi ilə bütün yardımları göstərmiş kardioloji, reanimatoloji tədbirlər həyata keçirmişdir. Aparılan tədbirlərə baxmayaraq, xəstə 12-nin yarısı radələrində dünyasını dəyişmişdir. Araşdırmalar aparılır, günahkarlar cəzalandırılacaq. Bəs ümumiyyətlə, nə ilə bağlı olub, ölüm səbəbi? Ağciyər ürək çatmazlığı, arterial təzyiqin yüksəlməsi, fondunda ağciyər ürək çatmazlığı baş verib xəstədə. Bütün deməli, araşdırmalara biz bütün təqdim elədik sənədlərimizi, bütün tədbirlər görüldü xəstəyə qarşı. O, bəzi saatlərdə yayılır ki, bura müayinə üçün gəlir, amma dünyasını dəyişib. Xəstə tamamilə bu əsassızdır. Xəstə müayinə məqsədi ilə bura gəlib, təcili tibbi yardım göstərir. Çünki doktorumuz əvvəllə ürək xəstəyə görə malcə aldığına görə xəstə, təkrar yaxın Göranboy vətəndaşı olduğuna görə, bizə yaxın, deməli, doktorumuza yaxın olduqları üçün, doktorumuzun xəstəsi əvvəl olduğu üçün doktorun yanına yaxınlaşıblar. Amma biz xəstəni qəbul edəndə artıq biz maşınla xəstəni, deməli, əlil arabası vasitəsilə xəstəxanaya daxillədik və heç bir təsəvvür edir ki, xəstə daxil olan kimi biz ona təcili yardım göstərməyə başladıq. Bax belə. Ondan sonra da o müdaxilələrə baxmayaraq xəstə dünyasını dəyişdi. Xəstənin yəsləri də bizim məhkəmə tamamilə razı qaldıraq, göstərdi tibbi yardıma görə. Bax belə. Saytda yazılan məlumatlara görə də üzrxahlıq edilər ki, burada sizin heç bir günahınız yoxdur. Konkret olaraq ölüm səbəbi? Kəskin ağciyər ürək çatmazlığı, ağciyərin tromb emboliyası. Bax belə bir diaqnozla xəstə dünyasını dəyişib.